Öldürəcək bu qız məni. Yaş olum bək düşdüm oda. Xoş günlərim getdi bada. Aman Allah, yet iştada. Öldürəcək bu qız məni. Danışdıqca əsdi dilim. Ümidini kəsdi dilim. Zəhərdən də pis dilim. Öldürəcək bu qız məni. Heç sirrini bildirməzdi. Ağladadı, güldürməzdi. Allah məni öldürməzdi. Öldürəcək bu qız məni. Allah məni öldürməzdi. Öldürəcək bu qız məni. Öldürəcək bu qız məni.